Bismillahirrahmanirrahim və bihi nəstəin innəhu xayru nasirin və muin. Xoş gördük, dəyərli tələbələr, hər vaxtınız xeyir olsun. Salamlayıram sizi və yeni dərs ilinin başlanması münasibəti ilə hər birinizi təbrik edirəm. Allahdan yeni uğurlar arzulayıram. Ümidvaram inşallah bu dərs hər birimizə faydalı olacaq və dərsdən bir sıra önəmli məsələlər həyatımız üçün öyrənib və həyatımızda icra edəcəyik. Dərsimizin ünvanı İslami yaşam tərzidir. İslami yaşam tərzi çox mühüm bir məsələdir. İnsanın həyatında önəmli yerə sahibdir. Ümumiyyətlə, yaşam tərzi dedikdə bu mənadadır ki, bir şəxsin ya bir qrupun, ya bir cəmiyyətin, toplumun xüsusi həyat və yaşam forması bu nəzərdə tutulur yaşam tərzi deyildiyi zaman. Amma belə bir sual ortaya qoymaq lazımdır ki, görəsən bizim hal-hazırki yaşamımız, yaşam tərzimiz, həyat tərzimiz bəyənilən, istənilən, arzu olunan həyat tərzidir ya xeyr? Və bəyənilən yaşam tərzi hansı prinsiplər əsasında qurulub, hansılardır? Bunu qeyd edim ki, əvvəla o ki, yaşam tərzində mühüm və önəmlidir, o bundan ibarətdir ki, bizim həyata, yaşama baxışımız necədir? Bir sıra məsələləri gözəl yaşam tərzi olaraq bizə göstərirlər. Amma o ki, bəyənilən və arzu olunan yaşam tərzidir, onu tanımaq üçün bizim ilk növbədə həyata olan baxışımız müəyyən olmalıdır. Həyata hansı növ baxışa sahibik? Və təbiətən həyata olan baxış nəticəsində yaşam və həyatın hədəfi bizim üçün bəlli olacaq. Və ona uyğun şəkildə bizim yaşam tərzimiz formalaşacaq ya özümüz onu formalaşdıracaq. Baxın, baxış çox önəmlidir. İnsanın bir sıra səhv və yanlışa getməsinin səbəbi yanlış baxış bucağına sahib olmasındadır. Amma onlar da ki, doğru yola gediblər, doğru yaşam tərzi seçiblər, onların da baxış tərzinin, baxış bucağının doğru olması ilə bağlı məsələdir bu. Bir nəfər bazara getmişdi. Bazarın o qab-qacaq, stəkan, nəlbəki satılan səmtində idi. Gördü, bir satıcı stəkanları başı aşağı qoyub, gəldi, yaxınlaşdı, o stəkan elə qoyulduğu kimi, necə ki, üzü aşağı, aşağısı yuxarı idi, elə götürdü, gülə-gülə dedi, bu nə stəkandır satırsan? Sən satan stəkanın ağzı bağlıdır ki. Sonra qaldırdı yuxarı, bir aşağısına da baxdı, dedi, bunun altı da deşikdir ki, bu necə stəkandır satırsan cəmaata? Satıcı da kənardan buna baxıb gülürdü. Gəldi, yaxınlaşdı, dedi, qardaş, ver stəkanı bura. Aldı stəkanı, düzəltdi və ona dedi ki, bax, yaxşı bax, mən satan stəkanın ağzı açıqdır, altı da bağlıdır, aşağısı da bağlıdır. Bəs problem hardadır? Problem sənin baxışlarındadır.
Mən bu stəkanları yaxşı görsənmək üçün, yaxşı görüntü olması üçün, müştərini cəzb etməsi üçün belə baş aşağı düzmüşdüm. Problem sənin baxışlarındadır, baxışının yanlışlığındadır. Sən səhv baxışla bu cür qərar verdin bu stəkan barəsində. Doğrudan elə insanın həyatdakı verdiyi səhv qərarların hamısının arxasında insanın səhv baxışı, yanlış baxışı dayanır. Əgər insanın baxışı doğru olsa, heç vaxt o yanlış qərar verməz, yanlış nəticə çıxartmaz. Amma əgər baxış bucağı yanlış olsa, o daima yanlış qərarlar verəcəkdir. İndi bu bəhsimizdə də önəmli olan ilk növbədə baxışın, həyata olan baxışın doğru və ya yanlış olmasıdır ki, buna diqqət yetirməyimiz önəmlidir. Və dedik ki, o baxış nəticəsində insan yaşamın hədəfini də bəlli eləyəcək və yaşam tərzi də o baxışın əsasında formalaşacaqdır. Quran əsasında, hədislərimiz əsasında bunu deyə bilərik ki, həyatın hədəfi Allaha yaxınlaşmaqdır. Üstün insani keyfiyyətləri, dəyərləri üstün tutmaq, önəmli bilməkdir, mühüm hesablamaqdır. Və bunun nəticəsində də insan Allaha yaxınlaşır. Bu hədəfi bizə bizim dinimiz deyir. Və bunu biz baxışımızı doğru etməyimiz üçün təbii ki, bizi yaradan, bizim özümüzdən daha yaxşı tanıyan Rəbbimizə müraciət eləyərək əldə edirik. Yəni, baxışımızı Rəbbimizin ki, bizi daha yaxşı tanıyır, bizim yaradıcımızdır. O bildiyi səmtdə, o bildiyi şəkildə baxışımızı formalaşdırırıq. Və buna görə də həyatdan hədəf bu olur ki, insan üstün insani keyfiyyətləri, dəyərləri önəmli hesab eləsin və Allaha bunun nəticəsində yaxınlaşsın. Bunu bir daha qeyd etməliyik ki, insanın ictimai rəftarı, insanın həyat tərzi, yaşam tərzi onun həyatdan etdiyi məna və hədəfə bağlıdır. Hər bir hədəf ki biz, hər bir məqsəd ki biz bu həyat üçün təyin edirik və təbii olaraq ona uyğun olaraq özümüzü formalaşdırırıq. Ona uyğun olaraq bir yaşam tərzi özümüz üçün seçirik. Burada önəmli olan bir məsələ də var. Yaşam tərzini seçəndən sonra önəmli olan bir məsələ də o da budur ki, iman. Həmin o yaşam tərzinə, həmin o hədəfə olan imandır. Əgər iman olmasa, təbii ki, insan o yaşam tərzinin dalısıca da, o hədəfi həyata keçirmək üçün də getməz və səy göstərməz. Bəs imansız bu mümkün deyildir. İman müxtəlif olar. İndi insanlar baxış açılarına görə hədəfləri müəyyən olur və ona da imanı olur. Məsələn, bəziləri liberal bir baxışa sahibdirlər, bəziləri kapitalist baxışa sahibdirlər, bəziləri kommunist baxışa sahibdirlər, bəziləri faşist baxışa sahibdirlər. Ya bəziləri də tövhid mehvərli bir baxışa sahibdirlər. Bu da İslamın bizə bəyan elədiyi baxışdır. Hər halda bu baxışlara olan iman da elə baxışın özü qədər önəmli və dəyərlidir. Çünki əgər bu iman olmasa, həmin yaşam tərzi həyata keçməz və həmin hədəfi həyata keçirmək üçün insan səy göstərməz. İslami yaşam tərzində ki, biz hədəfi müəyyən eləyirik, deyirik hədəf, əgər baxışımızı düzəltsək, bax bu dünya deyil, hədəf bu dünya deyil, hədəf axirətdir, dünya
bir əkin yeridir. O axirət üçün bir əkin yeridir. Dünyanı bəziləri yanlış baxışla hədəf qərar verirlər özləri üçün, amma bu yanlışdır. Dünya heç bir zaman hədəf ola bilməz. Dünya vasitədir. İnsan öz hədəfinə, axirətinə nail olması üçün bir vasitə sayılır. Bəs bunun əsasında qətidir ki, bizim özümüz, toplumumuz, cəmiyyətimiz bu üstün, ali hədəfə yetişmək üçün proqram tökməlidir, yaşam tərzi tökməlidir. Və bunu deyək, özü yaşam tərzi tökməsinə, formalaşdırmasına ehtiyac yoxdur. Rəbbi onun üçün o yaşam tərzinə hazır eləyib. Yetər ki, insan Rəbbinə inansın və o baxışla, Rəbbinin ona göstərdiyi baxışla bu aləmə baxmış olsun. Məsələn, bizim inancımıza əsasən biz axirət zamanda yaşayırıq və Allahın sonuncu höccəti, bəşərin xilaskarı, İmam-ı Zaman Əcəlallah Teala Fərəcəhü Şərifin intizarını çəkirik. Əgər bu cürdürsə, biz bu barədə düşünməliyik ki, bizim hal-hazırdakı toplumumuzun, özümüzün yaşam tərzimiz, İmam-ı Zaman gəldiyi zamanda onun bizə təqdim edəcəyi yaşam tərzi ilə, onun bizə təqdim edəcəyi ictimai yaşam tərzi ilə doğru, uyğun gəlir ya gəlmir. Bunun barəsində düşünməliyik. Təəssüflər olsun ki, çox zaman görürük, üst-üstə düşmür bunlar. Və buna görə də düşünmək və fikirləşmək lazımdır bunun barəsində. Bir dəfə də yenidən bu məsələyə baxmaq lazımdır. Amma qeyd edim ki, sadəcə papağımızı qabağımıza qoyub düşünməyimiz kifayət deyil. Önəmlidir. Düşünməliyik bu barədə. Bir nəticəyə təbii ki, gələcək və nəticə bu ola bilər ki, bizim seçdiyimiz indiki yaşam tərzi ilə İmam-ı Zamanın zuhuru zamanı, onun bizdən istəyəcəyi yaşam tərzi üst-üstə düşmür. Ola bilər belə bir şeylə üz-üzə gələk, qarşılaşaq. Bu önəmlidir, amma kifayət deyil. Bunu həyata keçirmək üçün dəyişiklik lazımdır. Dəyişimə ehtiyac vardır. Yaxşı, dəyişim nə deməkdir? Hardan başlamalıdır? Yaşam tərzinin dəyişməsində, dəyişdirilməsində önəmli iki açar məsələ var. Onun birincisi tanışlıqdır, mərifətdir, baxışdır. İnsan gərək baxışı ilə tanış ola. Birinci məsələ bəs tanışlıqdır. İkinci məsələ islahat aparmaqdır. Tanış olandan sonra görürsən, aha, o ideal yaşam tərzi ilə mənim hal-hazırdakı sahib olduğum yaşam tərzi bir-biri ilə çox fərqlidir. Bu zaman təbii ki, bir sıra nöqsanlar varsa, islahata ehtiyac var, o nöqsanları aradan qaldırmağa ehtiyac vardır. Və bunlardan da önəmlisi budur ki, bu iki məsələni həyata keçirmək üçün, yəni həm tanış olmaq üçün, həm də islahat aparmaq üçün ki, dəyişim baş versin deyə şücaət önəmli bir ünsürdür burada. İnsan şücaət göstərməlidir dəyişim üçün. Dəyişim bu rahatçılığına baş verən bir məsələ deyildir. Amma tanışlıq. Tanışlıq da iki məhvər əsasında baş verir. Bəs dedik ki, dəyişim lazımdır. Dəyişim üçün də birinci məsələ, açar məsələ tanışlıqdır. Tanışlığın iki məhvərdə deyilik, baş verir. Biri budur ki, insan özü ilə tanış olması, özü barəsində tanışlığı. Hədisdə qeyd olunur ki, mən ərəfə nəfsəh, fəqəd ərəfə rəbbə. Hər kim özün tanısa, Rəbbin tanıyar. Bəs İnsan ilk növbədə özünü tanımalıdır. Bu varlıqda kim olduğunu bilməlidir. Hansı mövqedə olduğunu bilməlidir. Bu varlığın nə üçün yarandığını bilməlidir. Özünün nə üçün yarandığını bilməlidir. Özünün bu varlıqda hansı rola sahib olduğunu, nə etməli olduğunu bilməlidir və hara gedəcəyini bilməlidir.
Bunlar özü barədə tanışlığı məsələsində çox önəmli suallardır ki, bu suallara cavab tapmalıdır. Bəs tanışlıq ilk növbədə insanın özü ilə tanışlığıdır. İkinci tanışlıq ki, dedik, iki mehvərdə olmalıdır insanın tanışlığı. İkinci tanışlıq Allahın insan üçün göndərdiyi o ilahi çərçivə ilə, ilahi məktəblə, onun insana təqdim etdiyi prinsiplərlə, əqidə prinsipləri ilə tanışlığıdır. Bunun nəticəsində də insanın yaşam tərzi formalaşacaq. Bu mənada ki, insan onun əsasında həyatını qurmağa çalışacaqdır. Baxın, elə misal olaraq qeyd edə bilərik əqidə prinsiplərindən. Biri budur ki, Allah Taala bizə buyurur: "Əfəhəsibtum ennəmə xələqnakum əbəsə." Elə güman edirsiniz ki, biz sizi bihudə yaratmışıq. Belə düşünürsünüz. Yox, bihudə yaratmamışıq. Bəs əqidə prinsipləri ilə tanış olduğumuz zaman görürük, yox, varlıq da bihudə yaranmayıb, insan da bihudə yaranmayıb. Bəs bunun bir hədəfi var, üstün bir hədəfi var. Ona nail olmağa insan çalışmalıdır. Bu tanışlıqdır. İkinci mehvərdə isə bu qərarlaşır ki, islahat aparmaq. İslahat nədən ibarətdir? Baxın, İmam Sadiq əleyhissalamın bir hədisinə əsasən mən islahat istəyirəm məna eləyəm. O da bundan ibarətdir ki, insan özündə dəyişim etməsi üçün bəs birinci dediyi tanışlıq, ikinci islahatdır. Tanışlıq dediyi birinci iki mehvərdə olur. Bir, özünü tanımaq, iki, İslamın əqidə prinsiplərini tanıması. Bunun əsasında formalaşır. Amma islahat məsələsi necə olur? Bu barədə İmam Sadiq əleyhissalamdan bir hədisi diqqətinizə çatdıracağam. Orada islahatın necə olduğunu qeyd edəcəm. İmam Sadiq əleyhissalamdan sual olundu ki, siz Yəbnə Rəsulillah öz həyatınızı, yaşam tərzinizi hansı prinsip əsasında, neçə prinsip əsasında qurmusunuz deyə İmam Sadiq əleyhissalamdan sual olundu. İmam Sadiq əleyhissalam belə cavab verdi. Buyurdu ki, mən 4 prinsip əsasında yaşam tərzimi qurmuşam. Biri budur ki, mən bildim, tanış oldum. Bunu bildim ki, mənim ruzim başqasına yetişməz, başqası onu yeyə bilməz. O ruzi ki, mənim üçün ayrılıb, o yalnız mənə çatmalıdır. Bunu ki, bildim, aram oldum. İnsan doğrudan bu inanca sahib olsa, bu baxış açısına sahib olsa ki, bilsə ki, onun ruzisi Allah tərəfindən ayrılıb və onu heç kim yeyə bilməz. Aram olur. Xüsusi bir aramlıq insana gəlir. Allah Quran-ı Kərimdə buyurur: "Fis-səmai rizqukum və ma tu'adun." Sizin ruziniz göy aləmindədir. Sizə vədə olunanlar göy aləmindədir. Yəni sizin üçün ayrılıb. Da artıq mən əgər bu baxışa sahib olsam ki, mənim ruzim yalnız mənə çatacaq, məndən başqası onu yeyə bilməz. Niyə narahat olmalıyam? İslahat aparıram artıq. Baxın, yaşamda islahat baş verir. Bu inanca sahib olduğum zaman aram oluram. Və onun əsasında yaşamımı qururam. Bir ruzini əldə etmək üçün onun bunun malına göz dikmirəm. Onu bunu əzməyə çalışmıram. Kiməsə zülm etməyə çalışmıram. Çünki bilirəm mənə ayrılan bir ruzi var. Bu bir prinsip ki, İmam Sadiq əleyhissalam buyurur. İkinci prinsip ki, Həzrət buyurur ki, mən o zaman ki bildim, Allah məni görür, bəs həya elədim. Bilharda ki, Allah məni görür, mən gərək həya eləyəm, xəcalət çəkəm. Allah Quran-ı Kərimdə təsadüfi deyil ki, belə bir sualla insanlara müraciət eləyir. Ələm ya'ləm bi ennəllaha yara. Bilmirlərmi ki, Allah onları görür? Allah görür. İmam Sadiq əleyhissalam buyurur, elə ki bildim Allah məni görür, həya elədim. Bu əqidiyə, bu baxışa sahib olandan sonra islaha da vardım özümdə. Həya elədim, bir sıra yanlışları etmədim. Necə ki biz indi hal-hazırda bir sıra məsələlər var ki, toplum içərisində, cəmiyyət içərisində onu görmürük, etmirik.
Niyə? Çünki başqaları bizi görürlər. Ya adicə bir kamera olduğu yerdə bir sıra məsələləri etmirik, əməllərimizə diqqət edirik. Allah Teala bizə vurğulayır ki, bu aləmin hər nöqtəsində Allah sizi görür. İmam Sadiq əleyhissalam buyurur elə ki, bildim Allah məni görür, həya elədim. Belə bir yaşam tərzi özüm üçün seçdim. Üçüncü məsələ ki, buyurur elə ki, bildim mənim işimi başqası görməyəcək. Mən öz işimi özüm görməliyəm. Buna görə də səy elədim, təlaş elədim. Bəs Quran da ki, bizə buyurur, ləysə lil insanı illa ma sə'a. İnsana səyindən başqa bir şey yoxdur insan üçün. Nə çalışır, nə üzərində səy göstərsə ona nail olur. Bu baxış açısına sahib olsa ki, insan mən öz işimi özüm görməliyəm, heç kim mənim işimi görməyəcək, bu zaman səy eləyər, səhlənkar olmaz, tənbəl olmaz. İmam Sadiq əleyhissalam buyurur, üçüncü baxış ki, prinsipi ki, onun əsasında həyatımı qurdum, yaşam tərzimi qurdum, bu idi ki, elə ki bildim mənim işimi başqası görməyəcək, səy elədim, çalışdım, çalışqanlıq. Dördüncü prinsip ki, İmam Sadiq əleyhissalam buyurur, onun əsasında yaşam tərzimi formalaşdırdım, budur ki, elə ki bildim mənim işimin, həyatımın sonunda ölüm var. Ona görə özümü hazırladım. İnsan ki bilir bu dünyanın sonunda ölüm var, özdə bəlli deyil insanın ölümü nə zaman ona tərəf gələcək, nə zaman ölüm onu haqlayacaq. Ona görə deyir, hazır oldum. Hər an üçün hazır oldum. Bax bu prinsiplər əsasında. Bir, elə ki deyir, bildim mənim ruzim başqasına çatmaz, aram oldum. 2. Elə ki bildim Rəbbim, Allahım məni görür, həya elədim. 3. Elə ki bildim mənim işimi başqası görməyəcək, səy elədim, çalışdım. 4. Elə ki bildim dünyanın sonu, həyatın sonunda ölüm var, mən ölüm üçün hazırlıq gördüm. Axirət üçün hazırlıq gördüm. Bu prinsiplər əsasında həyatımı, həyat tərzimi formalaşdırdım və qurdum. Bu İmam Sadiq əleyhissalamın bizə təqdim elədiyi məsələdir. Bəs islahat da budur. Əgər bu əqidələr, bu baxış açıları əsasında, bu prinsiplər əsasında baxdığımız zaman insanın əməllərində qüsur, nöqsanlar varsa, onları islah eləməlidir. Allah məni görür, həya eləməliyəm. Ya ruzumu məndən başqa kimsə yeyə bilməz, aram olmalıyam. Niyə narahatçılıq? Bəs beləliklə bu nəticəyə gəlir ki, bir fərd, bir şəxs ilkin mərhələdə olan tanışlıq nəticəsində bunu əldə edir ki, öz nöqsanlarını ki tanıyır, bilir ki, hansı nöqsanları var, özünü mövcud standartlarla ölçür. Ki, görsün nə qədər o standartlarla fasiləsi var, nə qədər uzaqlığı var, onu ölçür və bilir. Və bunun əsasında öz indiki vəziyyətindən keçir və var olan durumu, mövcud durumu dəyişməyə çalışır. Bunun adı dəyişimdir. Buna dəyişim deyirik. Mövcud durumdan ideal duruma doğru hərəkət. Dəyişim inqilab mənasındadır. İnsan daxilində bir inqilab, dəyişiklik etməlidir. Mövcud haldan arzu olunan hala, vəziyyətə yetişmək üçün hərəkət etməlidir. Bu arzu olunan vəziyyəti insan ilkin mərhələdə o tanışlıq nəticəsində əldə edir ki, ideal vəziyyət hansı vəziyyətdir və özünün o ideal vəziyyətlə nə qədər fasiləsi var. Bunu anlayır və bunun əsasında dəyişimə doğru hərəkət edir.
Buna görə də lazımdır ki, insan bu dəyişimi həyata keçirmək üçün özündən şücaət göstərsin. Dəyişim sadə bir iş deyil, kiçik bir iş deyil, çox böyük bir işdir. İnsanın daxilində inqilab eləməsi, dəyişiklik eləməsi. İnsanın şücaətinin göstəricisi də əmələ görə onun göstərdiyi qüdrətdir. Nə qədər əmələ doğru qüdrətlidir o işi həyata keçirmək üçün. Bəs şücaət dedik dəyişimdə çox önəmli rol tutur və insanın həyatının bütün sahələrini əhatə eləyir. Təfəkküründən danışığına qədər, insanlarla rəftarına, münasibətinə qədər. Bütün həyatının bütün sahələrində ilahi baxış açısına, dünya baxışına əsasən öz problemlərini tanıyır və onları islah etməyə addım atır. Batil, xurafi məsələləri sındırmaq, onlardan keçmək özü bir şücaətdir və önəmli bir məsələdir. Bəs bunu demək istəyirik ki, bir sıra insanlar var, sadəcə gücləri, qüdrətləri bu qədərdir ki, onlar haqq məsələni, haqq olanları, həqiqətləri tanıyırlar, öyrənirlər. Onları icra etməyə başlayırlar və batil olanları, yanlış olanları kənara qoyurlar. Onlar öz nöqsanlarını, problemlərini aradan qaldırmağa çalışırlar. Yəni, belə desək, yalnız öz kilimlərini sudan çıxarırlar. Yalnız özlərini hidayət etməyə çalışırlar. Bu bir dəstə insanlardır. Amma bir dəstə insanlar da var ki, onların qüdrətləri bu insanlardan daha çoxdur. Sadəcə özlərini xilas eləmirlər. Başqalarını da islah eləməyə gücləri və qüdrətləri var, bunun üçün addım atırlar. Bu arada bir sıra istisnai insanlar da var ki, bütün cəmiyyəti islah etməyə qərarlıdırlar. Haqqı dirçəltmək, batili aradan aparmaq onların düşüncə tərzidir. Bu yolda heç bir fədakarlıqdan çəkinmirlər. Hər nə fədakarlıq lazımdırsa, həyata keçirirlər. Haqqı bərpa edib, batili aradan aparmağa çalışırlar. Toplumu, cəmiyyəti dəyişməyə çalışırlar. Belə insanlar da var. Əgər cəmiyyət güclü olsa, toplum güclü olsa, o fərddə, o şəxsdə təsir qoyur. Amma fərd güclü olsa, qüdrəti çox olsa, bir toplumu dəyişməkdə önəmli rol oynaya bilir. Bir topluma təsir eləyə bilir. Peyğəmbər kimi bir şəxsiyyətlər. Baxın, bir fərd və şəxs ki, hiss eləyir ki, dişi ağrıyır. Təbii ki, dişində bir çürük var, ya hər nə varsa, o onun dişinin ağrımasına səbəb olur. Buna görə də həkimə müraciət eləyir. O, həkimə müalicə üçün getdiyi zaman bu bir fəsad yaranıb, onu islah eləmək üçün addım atır. Burada göstərəcəyi şücaət də budur. Dişini düzəltmək üçün təbii ki, bir sıra ağrı, acı çəkəcək. O ağrı acını çəkməyə şücaətli olur. O fəsadı, o çürüyü aradan qaldırmaq üçün. Ya hər hansı miqdardasa pul xərcləyəcək. Bu da özü bir problemdir. Bunu da qarşılamağa şücaət göstərir. Bunlar hamısı dəyişimin tələbidir. İnsan dəyişim üçün bir sıra dərdlərə, ağrılara dözməlidir. Onların qarşısında şücaətli olmalıdır. Bu nə üçündür? Bu dişinin sağalması üçündür. Ağzının sağalması üçün atılan
addımlardır. O şəxslər ki, indiyə qədər yanlış yol gediblər, dua ilə, məhbubu görmək arzusu ilə heç vaxt o məhbublarının vüsalına çatmayacaqlar və çatmaları da mümkün deyil. Yalnız əməllə, yalnız dəyişimlə, dəyişimə doğru addım atmaqla, şücaət göstərməklə buna nail ola bilərlər. Sözümün sonunda bunu qeyd edeyim. İslami yaşam tərzi Allahın insanlar üçün təyin elədiyi yaşam formasıdır. Əvvəla biz baxışlarımızı düzəltməliyik və bu baxışlarımızı düzəltmək nəticəsində yaşamın hədəfini bəlli etməliyik. İlk növbədə tanışlıqla, həm özümüzü tanımaqla, həm əqidə prinsiplərini tanımaqla buna nail oluruq. Sonra islahatla, əgər nöqsan qüsur varsa, islahat aparırıq və bunu həyata keçirmək üçün önəmli məsələ olan özümüzdən şücaət göstəririk ki, o dəyişim bizdə baş versin. Ümidvaram, İslami yaşam tərzi ilə tanış olub və özümüzdən bu dəyişimi göstərməkdə şücaət göstərənlərdən olacağıq. Dəyərli tələbələr, inşallah yaşam tərzi ilə bağlı digər məsələləri gələn dərslərimizdə diqqətinizə çatdıracağıq. Sağ olun, Allah'a emanet.